Yeri gelmişken ben həmişə belə deyək də bənzədirəm. Bilmirəm səni bənzədirlər ya yox, mən bənzədirəm səni Talıbla, Talib Tali ilə. Nəsə belə oxşarlıq. Bunu həmişə deyirlər bizə, oxşadılar bir-birimizə. Aslında biz 15 ilə yaxındır ki dostuq. A, dostsuz. Üzeyinə də 20 ilə yaxındır. Ay maşallah olsun. Aha. Sən mənim canım onu təqlid edə bilərsən Talıbı. Talıbın bir oturuşu, bir duruşu. O bir mikrofonu götürsən mənim canım. Sevirəm də bunun təqlidlərini. Aha. Nəsə sual verin Talib kimi danışır. Mən də deyəcəm, Talib xoş gəlmişsiniz. Bilirik ki, siz bir aşıq nümayəndəsi, bir aşıq ailəsinin, bir sənətkarın ailəsində böyümüşsünüz. Yəni, kökünüz, əcdadlarınız gedir, çıxır aşıq sənətinə. Çox sağ olun, təşəkkür edirəm. Mənim babam da aşıq olub. Özüm də aşıqmaqla nif edirəm. Nəyə gülsə gəsəyir. Oxumaq da var da belə. Gönlüm sevgən olsun. Gecim çeşiyim. Birden görsün. Yolda görür seni. Yok al sana görsün. 20 minit dostlarımızı 5 dakika getirək burada. Birden görsün Talibim zəhvurmağı var da. Qardasın qıqı. Tirəmə, salam, asıl üçün həndəsən. Qulaq az, axşam da qarsan, 5-də gəl yol tatını, bax, dəli böyük yüzdək. Dürüm, yavaş-yavaş da gülmə deyirsən, Allah səkəm. Salamatçılıq deyim. Sabah Mətiyyət xanım, bula köməyiniz olsun. Yenə dəvət eləmişsiniz. Tam dəqiqə, tam dəqiqə. Çox sağ ol, Fəqan.